Salam dəyərli iştirakçılar, əziz üzvlər, hər birinizi salamlayıram. Hər birinizin axşamınız xeyir olsun. Mən Dərya qrup təsisçi və rəhbəri Aytəc Məhərrəmova. Bu gün Dərya qrup olaraq bizim növbəti vebinarımız keçiriləcəkdir. Vebinarımızın mövzusu valideyn, uşaq, məktəb üçbucağı düzgün balans necə qurulur adlı mövzudur. Təlimçimiz isə GİHA-nın sədri, təhsil eksperti Əmrah Həsənli olacaqdır. Mən sözü Əmrah bəyə verirəm. Hər birinizə uğurlu vebinarlar arzu edirəm. Salam, Əmrah bəy, xeyir axşamınız olsun. necəsiz? Çox sağ olun, siz yaxşı olasınız. Səsim gəlir, görüntü də yəqin tamdır, eləmi? Bəli, bəli. Hər kəs salamlayıram. Bu bayram tətilinin artıq sonuncu günündəyik. Sabahdan iş başlayır hər kəsə, məktəblər başlayır. İlk öncə hər kəsi yeni il 2026-cı il gəlişi münasibəti ilə təbrik eləyirəm. Bu il hər biriniz üçün uğurlu, məhsuldar, ruzili, bərəkətli olsun inşallah. Bu gün həm də mənim üçün yeni ilim, bilmirəm indi Dərya qrupda ilk təlimdirmi yeni ildə ya yox. İlk təlimi həyata keçirəcəyim inşallah və bundan da sonra növbəti təlimlərimizdə mütləq iştirak etməyinizi tövsiyə edirəm. Bu gün təlimiz biz gözləyirik ki, digər iştirakçılar qoşulsun, yoxsa necə mən başlayım? Bir dənə siz mənə onu deyin. Bilərik. Qoşulanlar olur. Bəli. Hə, başlayaq eləmi? Bəli, bəli. Okey. Bu gün biz təhsilin dostlar, ən çox danışılan, amma ən az doğru qurulan mövzularının birinin müzakirəsini edəcəyik. Valideyn, uşaq, məktəb münasibətləri. Adətən bu münasibətlərin adı gələndə o addan əvvəl problemlər gəlir ki, və o problemlər gələndə sual necə qoyulur? Uşaq niyə oxumur? Müəllim niyə maraqlandıra bilmir? Məktəb niyə məsuliyyətdən yayınır, yəni məsuliyyət daşımır və s. Amma demək olar ki, biz öz-özlüyümüzdə heç vaxt bu sualı vermirik ki, biz bu üçbucağı, yəni valideyn, məktəb, müəllim üçbucağını biz düzgün şəkildə qura bilmişikmi? Əsas sualımız bu yöndə olmalıdır və bu suala bu yaxın bir saat ərzində biz cavab tapa biləcəyikmi? Onu artıq mən istəyərəm ki, tək o monoloq formasında olmasın təlimin gedişatı. İstəyənlər səsi açsınlar, müzakirəyə qoşulsunlar, təlimə qoşulsunlar və öz fikirlərini bildirsinlər. Buradan başlamaq istəyirəm ki, təhsil deyəndə biz ağlımıza ilk öncə nə gəlir? Ancaq yəni 90% insanın ağlına təhsil deyəndə dərs, tədris gəlir, tədris prosesi gəlir, amma təhsil tək dərsdən, tək fənlərdən, tək öyrənməkdən ibarət deyil axı. Təhsil ünsiyyətdir, təhsil etimaddır, təhsil tək məsuliyyət yox, ortaq məsuliyyət deməkdir. Bu webinarda əsas bizim məqsədimiz olmalıdır. Kimsə itham etməkdir, günahkar axtarmaqdır. Yox, amma hər kəsin biz rolunu belə deyək də aşılamalıyıq ki, valideynin burada rolu nədir, müəllimin rolu nədir, şagirdin rolu nədir. Keçək bu üçbucağın əsas belə deyək kənarlarına ki, üçbucağın künclərində dayananlara keçək. Təhsil bildiyiniz kimi tək tərəfli təhsildə heç vaxt uğur olmur. Uşaq nə tək başına sistem qura bilir, valideyn nə tək başına müəllim ola bilməz, müəllim tək başına ailəni əvəz edə bilməz. Yəni heç bir tərəf bir-birini əvəz edə bilmir. Əsas problem budur ki, biz bu üç tərəfdən biri zəifləyəndə biz bir növ bu üç ayaqlı masalar olur, bəlkə də tədbirlərdə və yaxud da şənliklərdə və s. görmüsünüz. O üç ayağın bir tərəfi zəif olanda və yaxud da belə deyək, ölçüləri eyni olmayanda istər-istəməz baxırıq ki, hə, biraz o Lord dillə desə yerləmə var. Yəni bu bir ayaq qısa olanda, istənilən halda, yəni o ölçü qısa olanda stolaşır. Uşaq burada prosesin tam mərkəzindədir. Valideyn isə emosional və sosial dayaqdır. Amma məktəb burada həm akademik cəhətdən, həm metodoloji cəhətdən istiqamət verən bir müəssisədir, bir tərəfdir, üçbucağın bir tərəfidir. Əgər bu rollar qarışarsa, valideyn
müəllimlik etməyə başlayacaq, müəllim valideynlik etməyə məcbur qalacaq. Amma ən böyük problem isə belə olan halda uşaq ortada qalır. Uşağı biz mərkəzi yanaşmaya gətirib çıxartmalıyıq. İndi bilmirəm, burada çoxu 26 nəfər var hal-hazırda. Burada müəllimlərdirmi, yoxsa e, gənclərdirmi, valideynlərdirmi? İndi bilmirəm, kimsə əgər danışmaq istəyirsə açsın bu hissəyə qədər. Biraz burada biz müzakirəmizi aparaq ki, heç biz adətən, yəni əgər ailəsində övladı olan, yəni burada əgər valideyn və yaxud da müəllim fərq etməz də, yəni müəllimin özü də bir valideyndir deyə nəzərə alsaq, övladı olanlar üçün biz uşağı nə ilə ölçürük? Birinci mən buradan suallar, bu cavabı alım bu sualı, ondan sonra davam edək. Yenə deyirəm, interaktiv formada olsa daha yaxşı olar. Kim istəyirsə səsi açsın, görüntüyə heç ehtiyac yoxdur, yəni məcbur deyil. Yəni səsi açsanız kifayət eləyəcək. Varmı danışmaq istəyən? Axşamınız xeyir olsun. Axşamınız xeyir Suğra xanım, buyurun. Mən Suğra Quliyeva, psixopedaqoq. Həm məktəbə qədər təhsil üzrə uşaqlardan çalışıram. Eyni zamanda da xüsusi qayğıya ehtiyacı olan uşaqlardan işləyirəm gözəl. artıq illərdir. Mövzu mənim üçün çox maraqlı olduğuna görə qatıldım. Təşəkkür edirəm bu mövzunu seçdiyinizə görə. Çünki mən özüm də dəfələrlə bu mövzuda ətraflı vebinarlar verməyə çalışmışam ki, çünki bu sahədən daha çox maariflənməyi düşünürəm ki, ehtiyacımız var. Sizin sualınız bir də zəhmət olmasa əgər Uşağın biz nə ilə ölçə bilirik? Məsələn, bilmirəm, indi sizin övladınız var ya yox və yaxud da istənilən halda bu uşaqlarla, siz az yaşlı uşaqlarla çalışırsınız. Biz uşağı nə ilə ölçürük, yəni adətən? Yəni siz məsələn nə ilə ölçə bilirsiniz uşağın nəticəsini? nəticəsini ilk öncə baxır yaş kateqoriyasına. Bu mütləqdir. Yaş kateqoriyasından da önəmlidir ki, çünki kiçik yaşlılar fərqli özlərini ifadə edirlər. Böyük yaş kateqoriyası fərqli. Amma yenə də özünü ifadədən, təlim, tərbiyə, təhsil daha sonra düşünürəm ki, ən axırda gələn bir şeydir. İlk öncə təlim, tərbiyə, özünü ifadə, davranış, münasibət, yəni bunlar daha çox qabarıq. Yəni mənim üçün önəmli bunlardır. İlk öncə davranış, özünü ifadə, özünü bacarıqlar. Uşaq nə qədər özünü ifadə edə bilər və yaxud da özünə xidmət bacarıqlarını nə qədər bacarır, mühit, cəmiyyət arasında özünü necə apara bilir. Mənim üçün önəmli olan bax bunlardır. Daha sonra isə təhsil sisteminə, təhsil dönəminə keçə bilərik. Əgər bunlar varsa, yerindədirsə, daha sonra təhsilə keçə bilərik. İnteqrasiyası da asan olur deyək. Bəli. Düşünürəm ki, çox üzr istəyirəm. Düşünürəm ki, bunları bacara bilməyən uşağa biz nə qədər yazı, oxu öyrətsək, istədiyimiz nəticəni əldə etməyəcəyik. Düz. Bu sizin yanaşmanız gözəl yanaşmadır. Ayrı danışmaq istəyən var, yoxdursa mən keçid eləyim. Elə Suğra xanımın sözlərinə qüvvətən keçid eləmək istəyirəm ki, bəli. Amma bugünkü gündə əzizlər, bu cür valideynlər, yəni bu təbəqədə olan, bu üçbucağın tərəflərində olan şəxslər biz uşaqları nədənsə 90%-dən çox belə deyək də şəxslər biz uşağı imtahan nəticələrindən, reytinqdən, qiymətlə biz nəticələrini ölçürük. Amma uşaq bir emosiyadır, uşaq maraqlardır, uşaq qorxulardır, uşaq potensialdır. Bunların hamısını biz görməliyik. Yəni istənilən halda, yəni mən valideynəmsə, mən bu tərəflərini mütləq şəkildə görməliyəm. Uşaq üçün məktəb təhlükəsiz bir mühit olmalıdır, təhlükəsiz bir yer olmalıdır. Sual verdiyi üçün danlanmadığı bir məkan olmalıdır. Səhv etdiyi üçün damğalanmadığı bir mühit olmalıdır ki, uşaq burada özünü tam belə deyək də rahat hiss eləsin, tam komfortda hiss eləsin və artıq istənilən halda Suğra xanımın da dediyi kimi, sonradan biz təhsil inteqrasiyaya keçəndə o uşaq tədris prosesində, təhsil prosesində, təlim prosesində uğur qazanacaq mütləq şəkildə. Biz ən böyük boşluğumuz da buradan başlayır. Biz uşağı məktəbə göndəririk ki, o uşaq sırf qruplar naminə, məsələn, bu ixtisas qruplarından söhbət gedir, oxusun
hazırlaşsın, universitetə qəbul olsun. Valideynlərin əksəriyyətinin bugünkü gün üçün marağı bundan ibarətdir. Yəni məqsədi bundan ibarətdir. Uşağı ancaq sırf sən oxumalısan, mütləq şəkildə uşaq hər hansısa bir məktəbdə bir problem olanda uşaq heç dinlənilmir və valideynlə biz danışanda da valideynlərlə mənim müzakirəm olanda da deyirlər ki, mən uşağım üçün hər şey edirəm. Bəli, ola bilər. Siz uşağınız üçün hər şey edə bilərsiniz. Məsələn, nə istədiyini ala bilərsiniz. Belə deyim də, hansı paltar bahalı bir paltar ala bilərsiniz, bahalı bir telefon ala bilərsiniz. Komfort zonasında o uşağı belə deyək də yaşaması üçün hər şey edə bilərsiniz. Amma bu sizin o düşündüyünüz hər şey demək deyil. Bugünkü biz əgər bu proseslərdən danışırıqsa. Amma burada biz doğru şey edirikmi? Yox, valideynin əsas rolu burada nə dərs öyrətmək olmalı deyil, nə müəllimi yoxlamaq olmalı deyil, nə qiymət üstündə dava eləmək olmalı deyil. Bugünkü gündə valideynlərin çoxu bu belə deyək də qiymət üstündə müəllimlərlə dava aparırlar. Sən mənim övladıma bir ay bundan qabaq 5 yazmışdı, indi nə oldu? 3 yazdım. Müəllim bir dəfə 5 yazır, olur əla müəllim, 3 yazanda olur ən pis müəllim. Bax, bizim problemimiz budur. Biz çoxumuz deyək, hamımız deməyə sevmərəm, yəni ümumi danışmayaq, amma çox tərəflər, çox şəxslər reklama, PR-a işləyirik. Ancaq reklamı getsin. Yəni populyarlığa biz cəmiyyət olaraq biraz daha çox meylliyik əzizlər. Yəni bunu yəqin ki gündəlik həyatımızda görürük. İndi burada məktəbdə çalışanlar daha yaxşı görürlər ki, onlar daimi valideynlərlə, şagirdlərlə, həmkarlarınla ünsiyyətdədirlər. Onlar o iş prosesi, yəni prosesin tam mərkəzindədirlər. Ona görə də birbaşa şagirdlərlə çalışdığı üçün, valideynlərlə çalışdığı üçün bunu daha yaxşı görürlər və hiss edirlər. Müəllimin, amma bir şey unutmayaq ki, biz müəllimi uşağın yanında tənqid edən valideyn, məktəbi dəyərsizləşdirən valideyn elə əslində uşağın təhsil motivasiyasını dağıdan özüdür. Yəni əgər mən bugünkü gündə o bir əhvalat da mən sizə danışacağam, bir olmuş hadisəni indi ikinci hissədə danışacağam mən onu. Məktəbin mən biraz rolundan danışmaq istəyirəm ki, məktəblər bugünkü gündə ailələrlə partnyorluq səviyyələri necədir? O partnyorluq səviyyələri bizim istədiyimiz kimidirmi? Məktəb ümumiyyətlə valideyni nəzarətçi kimi yox, təhsil partnyoru kimi görməlidir deyə düşünürəm. Məktəbdə bu başlayır məktəbin bilavasitə birinci direktorundan, sonra tədris hissə müdirindən tutmuş, müəllimindən tutmuş, fən müəllimlərinə, yəni sinif rəhbərindən tutmuş fən müəllimlərinə qədər. Burada birbaşa ailələrlə, valideynlərlə təhsildə partnyorluq etmək lazımdır. Valideyni elə sırf nəzarətçi kimi, uşağına nəzarət edən biri kimi, uşağın səhvi olanda sırf ona nəzarət etsin, danlasın və s. kimi biz o rolda görməli deyirik. Müəllim mən bilirəm mövqeyində olmalı deyil, gəlin birlikdə həll edək mövqeyində olmalıdır. Əks halda, bunun bir əksinə danışaq, gedək. Valideyn müdafiəyə keçəcək. Uşaq gərginliyi yaşayacaq, təhsil mühiti də zədələnəcək. Və burada artıq biz sağlam tədris mühitindən heç cür danışa bilməyəcəyik. Üçbucağın pozulduğu halda da, istənilən halda səhnələr, bir neçə səhnələr çıxır ortaya ki, valideyn müəllimdən gizli uşağa, yəni müəllimin olmadan evdə məsələn deyir ki, sən haqlısan. Müəllim valideyni uşağın yanında danlayır, məktəb valideyni prosesdən kənarda saxlayır. Və bugünkü gündə də bu valideynlərin əksəriyyəti belə olduğuna görə də məktəblərdə bu valideyn icmaları deyək də, valideyn icmaları da sağlam şəkildə fəaliyyət göstərə bilmir. Valideyn komitələridir. Valideyn komitələri də çoxumuz çox yaxşı bilirik ki, nə məqsədlə fəaliyyət göstərirlər. 5 oktyabrda ortaya çıxırlar, 8 martda müəllimin ad günündə və s. Bitdi, getdi. Yəni bununla da valideyn komitəsinin elə bil işi bundan ibarətdir, pul yığmaqdan ibarətdir və s. Qutardı, getdi. Amma biz nə vaxta kimi bu problemləri ciddi problem kimi görməyəcəyik, cəmiyyət üçün ciddi problem kimi görməyəcəyik, onda artıq yəni bugünkü gündə təhsil sistemində
belə deyək də 50% belə problemlər varsa, 1 ildən sonra, 2 ildən sonra bu 50% olacaq 80%, sonra 90% və bu bütün təhsil müəssisələrində bu hal ənənə halına gətiriləcək. Yəni hər kəs öz yerində olanda İstənilən halda siz hər biriniz, yəni çoxunuz məktəbdə çalışırsınız. Yenə deyirəm, sizdən biz bunu yaxşı bilə bilmərik. Sadəcə mən müzakirə edirəm. Mən ona görə təlimlərin çoxunda demirəm ki, mən təlim verirəm. Yox, biz bu mövzu üzərində müzakirə edirik. O söz də yaxşı bir şey deyil ki, mən təlim verirəm və s. Çünki bu təhsil sahəsidir və təhsil sahəsində biz bu kimi mövzular müzakirə mövzularıdır. Ona görə bu mövzularda hər kəs düşünürəm ki, çıxış etməlidir, hər kəs öz fikirlərini rahat şəkildə deməlidir. Hə, yəni onu demək istəyirəm ki, əzizlər, hər kəs öz yerində olanda uşaq güvəndə olur, valideyn də rahat olur, müəllim də effektiv işləyir. Amma bu bir tərəf güvəndə olmayanda istənilən halda, onda hə, bəli, o problemlər gəlib ortaya çıxacaq. Onunla da biz heç nə əldə eləyə bilməyəcəyik. Hə, hər şey də qalacaq belə deyək də o xəşil formatında. Gəl indi sən ondan sonra denən ki, sağlam münasibət, sağlam təhsil sistemi, tədris mühiti bitdi getdi. Yəni o heç nə olası deyil. Bu mən üçbucaqdan danışanda, yəni valideyn, şagird, müəllim üçbucağından danışanda o bir uşaq var idi. Valideyn həmişə deməyək, bir çox valideynlər övladlarına nə deyirlər? Bunu yəqin ki, şahidi bəlkə də özümüz də deyirik. Oxu adam ol. Oxu adam ol. Oxu adam ol. Qiymət biraz aşağı olanda məktəb də deyir qiymətin niyə aşağıdır? Bilirsiniz necədir? Burada qiymət aşağı olanda müəllim gəlir. Bir valideyn var idi, nə deyir? Onu yadıma salım. Deyirdi ki, mən müəllimi ona görə övladımın yanında tənqid edirəm ki, müəllim övladım bilsin ki, müəllim səhv edib və o öyrənsin. Baxın, bu kimi valideynlərin yanaşmasına görə sabahsı gündə biz niyə deyirik ki, müəllimə olan hörmət 10 il əvvəlki hörmət deyil, müəllimə olan dəyər 10 il əvvəlki dəyər deyil. Baxın, ona görə də indiki valideynlərlə 10-15 il bundan əvvəlki valideynlər də eyni deyil. İndi burada əgər gənc ailələr varsa, məndən inciməsinlər. Mən bunların hamısına mən şamil etmirəm, amma bir çox valideynlər var ki, bugünkü gündə tərbiyə mövzusuna, hər tədris mövzusuna, hər bir şeyi məktəbin üzərinə yıxmağa çalışırlar. Mən bir podkastda bundan bağlı danışmışdım. Bəlkə də kimlərinsə qarşısına çıxıb ki, valideyn evdə öz uşağına düzgün şəkildə tərbiyə verə bilmir, amma məktəbdən tərbiyə tələb eləyir. Müəllimdən tərbiyə tələb eləyir. Mən bir həftə bundan öncə, yəni bu bayramdan öncə Daxili İşlər Nazirliyinin bir ictimai müzakirəsində idim. Orada erkən evlilikdən tutmuş və sair cəmiyyətin bəzi problemlərinə kimi danışırlar. Orada bir çox şəxs qayıtdı ki, yox, bizim vaxtımızda belə deyildi, tərbiyə də məktəbdə verilməlidir. Mən indi sual verirəm ki, onlara, indi ondan sonra mənimlə razılığa gəldilər. Mən deyirəm, baxın, elə siniflərdə olur ki, 30 nəfər, 35 nəfər uşaq olur. Bu fən müəllimi 45 dəqiqənin içində siz həm fən müəllimindən tələb edirsiniz ki, məsələn, riyaziyyat müəllimindən tələb edirsiniz ki, həm mənim övladıma riyaziyyatı gözəl şəkildə mənimsət, həm də tələb edirsiniz ki, mənim övladıma tərbiyə ver. Yaxşı, bəs valideyn olan kəs hansı işlə məşğul olmalıdır bugünkü gündə o valideynlər? Vlog çəkməkləmi, influencerlə eləməkləmi, TikTok çəkməkləmi, nə ilə də? Məsələn, elə valideynlər olur deyir ki, mənim vaxtım yoxdur. Mən səhərdən axşama kimi işdə oluram. Yaxşı, vaxt yoxdursa, bu övladı biz niyə böyüdürük? Yəni, əgər fikrimlə razı olmayanlar varsa, mən hər zaman müzakirəyə açığam, fikirlərini bildirə bilərlər. Yəni, Salam. salam. Salam, axşamınız xeyir. Buyurun. Olar fikrimi bildirin. Buyurun, Aliyə xanım. Zamanda çox təşəkkür edirəm. Yəni bu belə vebinarlar üçün əməyi keçən hər birinə, hər bir kəsə təşəkkürümü bildirirəm. Mənim üçün də faydalıdır. Bu valideyn bəli, münasibətində uşaqlara vaxt ayırmasını. İndi uşaqlara bilirsiniz necədir? Əvvəl Sovet dövründə 6-dan sonra hamı işdən gəlirdi. Yəni o başqa iş qayğıları olmurdu.
Yəni ailə bir yerdə idi. Yəni bu ailənin bir yerdə olmağının ehtiyacını çəkmirdi uşaqlar. Amma indiki zamanda məsələn heç qonaq da getmək olmur. Müəllim qohumlarımız var. 12-yə qədər, nə bilim, gecə 10-a qədər onların onlayn dərsləri olur. Heç nə qonaq qəbul edə bilirlər, nə öz uşaqlarına vaxt ayıra bilirlər və s. Çox bir qarışıq bir zamanda yaşayırıq. Amma valideynin, yəni övladına ən böyük hədiyyəsi mənə elə gəlir ki, ona ayırdığı vaxtdır. Lap kiçik uşaqlarla da ki, onlara kitab oxumaqla. Mən bunu biraz öz təcrübəmdən, bir də qonşumuz olub başqa xalqdan və ondan öyrənmişəm. Yəni uşaqlara kitab oxumaqla. O qədər bir dənə də hələ hekayə oxumuşdum. Deməli, orada hekayə şəklində idi. Bir kirpinin uşağı xəstələnir. Tez həkim çağırır, başqa bir heyvan gəlir. Yazır ora, deyir ki, mənə bir resept yaz. Uşağım xəstədir belə. O orada yazır ki, bir dəfə günlərin birində. Düz hekayə rusçadır. Məsələn, yazır bir kəlmə, adını acdı. Ondan sonra həkim gedir. Anası ilə baxır, görür ki, orada bir söz yazılıb da, onu səsləndirir. Uşaq o saat soruşur ki, ana, nə olmuşdu günlərin birində? Yəni, nə olmuşdu? Səsin kəsir. Ana da başlayır özündən hekayə uydurmağa və uşağı yatır. Növbəti gün uşaq yenə də yerinə uzanır, o yorğanını çəkir, şəkilli kitabı sinəsinə deyir, ana, günlərin birində, düz rusçadır da, mama, adını acdı. Görürsə, uşaqların elə bir ehtiyacı var. Yəni, həmin nağıla, sonra ünsiyyətə, valideynin, məsələn, bir dənə də hekayə var ki, orada oğul atasına deyir ki, mənə 10 manat verə bilərsən. Əvvəl atası fikirləşir ki, bu neynir bu uşaq bu pulu? Bu da fikirləşir ki, qoy verim. Yatağının başının üstünə gəlir, 10 manatı çıxardır, verir. Uşaq soruşur ki, ata, sən gündəlik qazancın nə qədərdir? Deyir, 20 manat. Uşaq da yastığın altından bir dənə də 10 manat çıxardır, aldığı bu 10 manatı da qoyur üstünə, verir atasına ki, sabahki gününü mənlə keçirdi. Yəni belə qısa-qısa hekayələr də olsa, doğrudan da adam çox təsirlənir. Bir də mənim başıma gələn, yəni mən uzun illər müəlliməsiyəm, indi vaxtınızı da alsaq. Yox, xoşdur, buyurun. O valideyn, siz danışdınız deyə yadıma düşdü, heç unutmuşdum. Pandemiyadan qayıtmağımızın 2-ci ilində uşaqlar təzə hələ maskalarını çıxartmışlar. Hələ mən özüm də tanıdıqca deyirəm, nə gözəl uşaqlar var bunlar, şagirdlərim. Mən indi liseydə dərs deyirəm, o heç. Deməli, bir dəfə valideynlər iclasıdır, mən də getdim. Məndən qabaq bir gənc müəllimə çıxış elədi. Uşaqlar biraz dəcəli idi o sinifdə. Məndə də böyük zəngdən sonra gəlirlər, gecikmələr olurdu. Görən müəllimə həqiqəti dedi. Belə gecikirlər, səs salırlar. Amma tərbiyəli uşaqları sadəcə. Mən də ürəyimdə fikirləşdim ki, elə mən də öz fikrimi bildirim də, Güngülvari da, tam tərifləməyim. Elə başdan gələn ikinci uşağa, anası da oradaydı. Elə bu hərfi ilə başlayırdı. Anası soruşdu ki, necə uşaqdır? Sadəcə bir kəlmə dedim ki, biraz az danışsa yaxşı olar. İnanırsınız, səhər uşaq dərsə girmədi. İkinci gün dərsə girmədi. Həyətdə görürəm həmin uşağın gözlərindəki o işıq yoxdur. Uşaq da dərsə gəlmir. Allah mən evdən danışıram. Gəlirəm, sinif rəhbərini tapıram ki, bəs bu uşaq dərsə girmirdi, bu məndən inciyib. O iclasdan sonra baş verdi bu. Nəsə valideyn başqa bir sözlər çatdırıb da, bəs siz elə eləyin ki, uşaq gəlsin dərsə, barışaq da belə deyək. Heç buna sinif rəhbərində heç bir, yəni, necə deyim, etinasız yanaşdı. Sonra bir dəfə bizə dərs arası mənim boş vaxtım var idi. Çıxanda liseydən görəm uşaq tək gəlir. 11-ci sinif deyəsən artıq olar, tək gəlir və küçədə də heç kim yoxdur. Çox sevindim ki, heç kim yoxdur. Yəni səmimi mən bu uşaqla danışa bilərəm. İnanırsınız, özə uşağı da gördüm, uşaq da çox hündürboy belə. Əlindən tutdum, dedim, məni bağışla. Mən sənin qəlbimi qıracaq. Yəni elə kəskin bir söz dediyimi düşünmürəm. Amma sənin yəni küsməyi mən sənin gözlərindəki işığın sönməsindən bilirəm də. Çünki uşaq bəlkə də onu sevginin dəcəlliyi idi, mən hiss elədim ki. Amma sonradan gəldi. Sonra uzun müddət mən biraz işə çıxmadım, sağlığımla bağlı. Arada məsələn liseyə getmişdim. Zəng olmayan vaxt gedirdim ki, uşaqları görməyim. Çünki biraz sağlıqlı. O uşaq arxamca necə gəldi? Söndüm ki, elə bir at çapara. Söndüm ki, həmin uşaqdır. Elə özümdən dedim, qəlbində bir şey qalmayıb. Çünki uşaqların qəlbinə də dəymək olmaz. İndi elə bir şeydir ki, yəni fərq eləmir, günah səndədir, səndə deyil. Amma onların qəlbinə mənə elə gəlir ki, heç dəymək olmaz. Baxırım, valideynlərin biraz, yəni burada valideyn indi mən bilmirəm, nə demişdi, necə çatdırmışdı, bilmirəm. Amma uşağın qəlbini qıracaq
dərəcədə nəsə belə bir şeylər eləmək olmaz. O qiymət də müvəqqətidir. Yəni bugünün tələbidir. Sabah onu biz daşıya bilməyəcəyik. Bayaq bir Bəli, xanım, bəli, mən bəli. gec qoşulub danışdım, çox bəyəndim. Bəli, biz heç vaxt uşağa demirik ki, bu qədimdən belə olub. Cəlil Məmmədquluzadə də deyib ki, ha oxu deyən oldu, amma oxu adam deyən eşitmədim, olmadı. Yəni biz elə indi bir yarışma kimi elə fikirləşirik ki, elə bu necə demək, tıxacdan çıxaq da, yəni o uşağın uşaqlığından təhsillə çıxaq, amma qıraq şeylərə fikir vermirik. Əsas obyekti təhsil görürük. Amma uşaqların başqa bacarıqları da var. Onların da üstündən keçirik ki, yox sən oxumalısan, sən diplom almalısan, sənin necə sənətkar. Amma bizim necə gözəl sənətkarlara ehtiyacımız var. Özə sənətkarlar heç vaxt ac qalmırlar. Yəni onların elə zəhməti ilə çox mən yaxşı dolanan adamlar tanıyıram. Amma biz sadəcə deyirik ki, diplom olsun. Amma diplomu olub da heç yararsız təsirlər nə qədər istəyirsiniz bu qədər. Yəni Bəli, onu önə bəli. Təəssüf ki. önə qoymuruq. Hə. Mən gənc valideynlərə, bura qoşulanlar bilirəm ki, müəllimlərdir, öz üzərində inkişafı sevən, yəni buna çalışan adamlardır. Ona görə də mən çox sevinirəm ki, bir aradayıq. Onlara uğurlar arzulayıram, amma yəni ki, buna çalışmaq lazımdır uşaqlara. Bir də hərdən suallar vermək lazımdır. Dost kimdir? Yaşamağın məqsədi nədir? Sonra həqiqət nədir? Yəni biz yaşadıkca həqiqəti axtarmalıyıq. Necə axtaracağıq? Yəni bunu axtarmaq nə deməkdir? Məsələn, oxumaq tək kitab oxumaq deyil. Həyatı oxumaq, insanları oxumaq, baxdığımızı oxumaq. Yəni bunlar fərqində olmaq lazımdır. Yəni uşaqlara mənə elə gəlir bu mənada yanaşmaq lazımdır. Çünki uşaqların mən sizə deyim ki, müəllimin təsiri çoxdur bu arada. Çünki müəllim Bəli, təbii ki. şagirdlərin Müəllim bu ümidini uzağın əsas tərəflərindən biridir. Hə, çünki müəllim ümidini daşıyır uşağın. Müəllimə daha çox inanır. Əgər müəllim o uşağın necə deyim, qəlbini alıbsa, qəlbinə toxunubsa, onda yəni onun işi asandır. Həm dərsləri rəvan olacaq, həm uşaqlar sizi inandırım ki, o uşaqlar əbədi də qalır müəllimdən. Həmişə axtarırlar, həmişə zəng eləyirlər, həmişə nəsə bir ehtiyacları olanda da məsələn mən elə deyirəm, harda siz varsınız, mənim orada evim var. Məsələn şagirdim tutaq ki, danışır ki, müəlliməm, mən bu xarici burdayam, ev tutmuşam, uzmanlıq oxuyuram. Məsələn, fikirləşirəm ki, həm mənim də gedən yerim var. Bilirsiniz necədir? Sərvət ümumi hamınındır. Yaxşı övlad, yaxşı insan bütün Azərbaycanın sərvətidir. Mən buna çalışmaq lazımdır. Bəli, mütləq düzdür. Düzdür. Təşəkkür edirəm, minnətdaram. Aliyə xanım idi də səhv edirəmsə. Hə. Aynura xanım bayaqdan əl işarəsi Bəli. görürəm. Aynura Bəli, xanım salam. salam, axşamınız xeyir, bayramınız mübarək. Çox sağ olun, sizə. Çox gözəl mövzuya toxunmusunuz. Mən belə yanaşacağam bu mövzuya, özüm müəlliməyəm, əvvəl onu deyim. Deməli, bizim oxuduğumuz dönəmlərdə, yəni 30-lardayam da, belə deyim sizə, oxuduğumuz dönəmlərdə bizim belə bir şey yox idi. Valideyn, məktəb, şagird prinsipi yox idi. Amma hamımızın da nailiyyətimiz oldu. Hamımız da oxuduq, hamımız da universiteti bitirdik. Bu gün müəyyən bir mövqelərdəyik. Amma sağlam şəkildə. Çünki bizim valideynlərimiz həmişə məktəbi müdafiə eləyərdi. Məsələn, mən qorxardım, mənim müəllimim anama məndən şikayət eləyəcək deyən iclasda. Yəni özümü çox yaxşı aparmağa çalışardım ki, heç nümunəvi şagird olum da, valideynimə mənim şikayət getməsin. Amma bu gün elə deyil. Bəlkə də məndən yaşda az olaram, məndən bəlkə də həmkar yoldaşlar razılaşmaz, bilmirəm. Bu günlərim gənclər elə öz yaşımda olan valideyn kütləsi məktəbə gələndə sanki bir aqressiya ilə məktəbə yaxınlaşırlar və sizin dediyiniz sözdə həqiqət var. Yəni məktəb heç kimdir, müəllim heç kimdir. Hamısını demirəm, bir qisminə deyirəm belə yanaşır. Bir qismi də təşəkkür eləyir. Amma onu da deyim ki sizə, ən çox da niyə şagirdlər bu dəqiqə nailiyyətlər əldə eləmir deyimin səbəbini. Valideyn yerində deyil, boşanmalar, problem, ata yerində deyil. Bilirsiniz, mən indi bir yerdə işləyirəm ki, o yerdə aşağı kontingentdir də uşaqlar, ona görə orada problemlər var, çox problem var. Məsələn, mən uşaq tanıyıram ki, mən o uşağa böyük bir hörmətim qalxıb da. Oğlan 11-də oxuyur. Sonradan bilmişəm ki, ata anadan ayrılıbdır. Nəsə də nənə baxır uşağa, nənə himayə götürüb və nənə məşğul olur, əm məşğul olur uşağına və uşaq bu günlərim çox lazım bir mövqe, yəni hazırlaşır ki, instituta qəbul olsun. Valideyn də var ki, ata yoxdur, yerində deyil, ana şiddət görür, uşaq uğursuzdur. Bir dəfə biri gəldi mənə yaxın, keçən il dedi ki, sinif rəhbərlə dalaşmışdı. Soruşdum ki, niyə dərs dediyim şagirddir? Deyir ki, siz məni başa düşməzsiniz. Deyirəm, niyə, nə var ki, niyə başa düşmürük səni? Deyən, bəlkə biz səni başa düşdük.
deyir ki, siz mənim kimi həyat yaşamamısınız, ona görə başa düşməzsiniz. Çox aqressiv şəkildə şagird. Ay oğul, niyə başa düşmürük? Bizim də pis dönəmimiz olub, deyir, səbəbi nədir? Sonra deyir ki, mən pul qazanmalıyam. Ata atıb gedibdir, ana təkdir, həmə pul qazanmalıyam. Mən işə getməliyəm, uşaq. Ona görə mən məktəbə gəlmirəm. Biz də onu cəlb eləmək istəyirdik məktəbə. Yəni nə olur olsun. Bir də ən yaralı yerimiz budur. Mən 1-2 dəfə gördüm bunu. Sizin sözünüzə qüvvətdir. Mən valideyn TikTokerdir. TikTokunu açır, canlı yayım və yaxınlaşır məktəbə. Yaxınlaşır məktəbə, baş verən sanki elə bir ki, bir medal asacaqlar, çox üzr istəyirəm, nə bilim, nə olacaq, bir uğur olacaq. Bizdə bir vətanda, bizdə insanıq. Yəni normal danışsaq, bir-birimizə əl-ələ versək, bu uşağı cəmiyyətə qazandırarıq, kömək eləyərik uşağa. Düzdür, məktəbin psixoloqu işləyir, dəfələrlə psixoloq olur ki, soruşuruq, valideyn dəvət edib məktəbə bir danışığa keçə bilmirik valideynlə. Ki, ay valideyn, gəl uşağıma, siz demiş, mən işdəyəm, iş yerindəyəm, vaxtım yoxdur. Mənə elə gəlir ki, dediyimiz kimi o nailiyyətlərdə bu dəqiqə üstə düşüblər. Gəlin etiraf eləyək ki, bizə müəyyən nəticələr istənir məktəbdən, buraxılış fənlər üzrə, nə bilim, qəbul olan sayımız nə qədər desək də ki, belə. Amma istənir, bu da bizdən istənir. Və bu yerdə də yenə biz deyirik ki, baxın, hansı uşaqlar uğur əldə edir, gəlin baxaq. O valideyn ki, daimi uşağının nə həvəsləndirir, motivasiya verir, yanındadır. Bu yaxınlarda çox elə qohumlarla təmasda deyiləm, vaxtınızda alıram, üzr istəyirəm. Mənim oxuduğum dönəmdə mənim valideynim mənə elə relaks şərait yaratmamışdı. Bizim qız uşağının xaricə gedib təhsil almağı deyə bir şeyimiz yox idi, bir şəraitimiz yox idi. Çünki bizim o dövrdə sosial şəbəkə o qədər yox idi və valideynlərimiz o qədər maarifli deyil idi. Bir məclisdə elə oturmuşdum, əmim nəvəsi oxuyur. Sual verdim ki, tibbdə oxuyur, nə fikirləşirsə, nə edəcəksə. Qız elə yaxşı bir xaricdən danışdı ki, qız uşaqdır. Mən çox sevindim. Gəldim evdə dedim ki, halal olsun əmim oğluna. Yəni ona şərait yaradıb. Görəm evdəkilərdə də müsbət fikir. Niyə də olmasın? Biz yaxşıya baxanda yaxşı şey götürək də. Pis şey götürməyək də. Budur əsas məsələ. Prizma, baxış prizması. Bəli, pis uşaq yoxdur. Baxın, uşağımız olub ki, məktəbdə əlaçı uşaqdır, birdən-bir özünə qapanmaya getdi uşaq və 3-ə düşdü şagird. Araşdıra bilmirik uşaq niyə 3-ə düşüb də. Psixoloq apardı, danışdı, müəllimlər şikayət edəndən sonra özü bir nüfuzlu ailənin uşağıdır. Sonradan deyirdi ki, ata-anadan ayrılıbdı. Uşağa o etabı keçmək çox pis təsir edir. Buna biraz bu ailə problemləri də çox güclü şəkildə təsir edir. Valideynlər də ona görə aqressivləşirlər, bilirsiniz. Həm istəyir məktəbə, həm istəyir nə bilim uşağına. Məncə siz dediyiniz kimi uşağa güvənmək lazımdır. İcazə verməliyik ki, o uşaq səhv eləsin. Düzdür, biz ona məsləhət eləyə bilərik, yol göstərə bilərik. Amma öz mövqeyində xüsusi soruşmalıyıq ki, sən nə istəyirsən və nə olmaq. Məsələn, mənim evladım var. Allah hamının evladını saxlasın. Məsələn, mən amin sağ olun. Məsələn, mən öz evladıma, mənim valideynlərim elədiyi təzyiqi eləmirəm mənə. Məsələn, mənim valideynim cığırı çəkmişdi mənə. Bu cığırla gedəcəksən və sonda belə olacaqsan. Uğurlu oldum, çünki başqa bir seçənəyim yox idi. Çünki mən belə sosial şəbəkələr yox idi, bilmirdim. Valideyn nə dedirsə düz idi bizə görə. Bu gün zaman dayıla qaytarsaydılar, başqa ixtisas olardım. Başqa bir şeylər seçə bilərdim, seçərdim məsələn. Amma bu gün məsələn mən öz evladıma, mənim həmişə valideyn qızım deyir ki, anamın xarakteri fərqlidir. Bəlkə də mən şagirdlərlə çox işləyirəm, ondan irəli gəlir. Mən həmişə uşağımın dinləyici qismində dinləyirəm. Onu dinləyirəm. Qulaq asıram, deyirəm, mənə elə gəlir ki, sən burada düz deyilsən. Belə olsa daha yaxşı, yenə sən bilən məsləhətdir uşağa. İcazə verirəm. O getsin, fikirləşsin. Demirəm tam qəti fikrimi. İstədiyi yolla da getsə, yenə arxasındayım. Və mənə elə gəlir ki, çox həvəslə də gedir. Bəzi yerlər var ki, uğuru da olur, bəzi yerlər var ki, orada uğursuzluq olur. Yəni, orada da dəstək oluruq. Burada valideynlərin də, məktəbin də birgə əməkdaşlığı olmalıdır. Bu gün etiraf edək ki, aqressiv müəllim də yoxdur o dönəmdəki kimi. Axı müəllimə də o şərait yaradılmır ki, bizə icazə vermirlər. Biz ancaq uşağa müsbət danışmalıyıq. Uşağa Bəli, 10 il əvvəlki məktəb ümidi deyil. Bəli. Biz uşağa bu gün nəsə, uşaq özünü atmayacaq. Çox üzr istəyirəm. Uşaq heç nə eləməyəcək. Heç uşağın yadına düşmür intihar eləmək. Valideyn gəlir ki, mənim uşağım intihar eləsə, sən ona cavab verəsən. Məsələn, söhbət məndən getmir, söhbət digər həmkar yoldaşlardan gedir. Valideyn deyir ki, mənim uşağım özünə qapansa, sən ona cavab verəsən. Olmaz axı belə. Yəni, mən demirəm, siz təhlikdə danışın müəllimlə, müzakirə edin mövzunu. Biz şagirdə icazə verin də. Məsələn, mən şəxsən öz prizmam belədir. Mən həmişə şagirdlərimə deyirəm ki, mən sizlə işləyəcəm.
Mən sizi tanıyıram, sizə xidmət edirəm. Siz desəz mövzunu həmən dəqiqə həll eləyəcəm. Anavız küçədə yolda gələndə 2 dənə də qonşu onu qızışdıracaq. Çox üzr istəyirəm. Başqa bir mövzuya gəlib çatacaq. Mən istəmirəm. O hörməti sizdə saxlamaq istəyirəm. O pərdəni götürmək istəmirəm. Çox uzun oldu. Bir dənə bu nüansda deyim. Dünənlərim elə mənim tələbə olan şagirdlərim, bir zaman sinif rəhbəri olduğum şagirdlər qonaq dəvət eləmişdilər. Bir yerə toplaşmışdıq. İnanın, o qədər zövq aldım. Uşaqlar öz baxışlarından, öz prizması, dost münasibətimiz qalıb. Çox yaxın bir münasibət qalıb. Bu çox sağ, inanın analarına demədiyini o dönəmlər bəlkə mənə deyərdilər. Və biz o dönəmə qayıdıb onu gülə-gülə danışırdıq. Amma analar bəzisi normal qəbul eləyərdi, amma bəzisi də bəlkə normal qəbul eləməzdi ki, müəllim yerində deyil deyəcəkdilər. Amma halbuki onlar bilmirdilər ki, biz şagirdin dostuyuq. Biz evimizdən çox o uşaqları görürük, o uşaqlara bağlanırıq, o uşaqları çox istəyirik. Nə belə vaxtınızı aldım, çox gözəl mövzu idi və yaralı yerim idi. Xoş, gözəl danışdınız. Gözəl təcrübələrinizi bizdən bölüşdünüz. Təşəkkür edirəm. Çox sağ olun, var olun. Siz necədir əzizlər? Siz sağ olun. Mən digər yoldaşlarımıza da söz verəcəm. İndi mən biz qısa bir digər əvvəlki həmkarların çıxışlarından olan əsas o tezislərə qüvvətən yenə bir şey danışım. Bəli, burada biz müəllim deyir ki, valideyn evdən nəzarət etmir, uşaq isə bu iki tərəfin bilirsiniz istənilən halda valideyn də problemə belə deyək də odlu alovlu baxanda, müəllim də problemə bu birisi tərəfdən baxanda ki, yəni valideynlə olan problemə arada qalan hər zaman uşaq olur. O uşaq da yəqin ki, başımıza gəlib və yaxud da etmişik belə bir şey. Hər hansısa bir uşağı, məsəl üçün Əli, Vəli, Murad və s. ki, valideynini çağır, sabah valideynin gəlsin. Uşaq üçün bu cümlə, bilirsiniz necədir? Bayaq bir həmkarımız dedi ki, valideyn bəlkə də gedib səhv çatdırıb, eləyib, o uşaq aqressiyalı, o dərsə neçə gün girmədi, ondan sonra mən ondan üzr istədim və s. Bizdə bir Mail müəllim var idi, Mail Yaqub, bəlkə də onun videolarını siz internetdən görmüsünüz, o universitetdə də dərs deyir. Onun da bir çıxışı var idi ki, deyir, mən bir gün dərsdə, deyir, universitetdə arxada gördüm bir neçə nəfər söhbət edir. Əsəbimi hacılovladım, deyir, şey eləyə bilmədim. Axırda o oğlanın birinə dedim ki, sən çıx çölə. Deyir, qapıya yaxınlaşana mənə bir kinayə ilə güldü ki, danışırsan da boş-boş. Yəni, o, belə deyək də, mimika ilə, o gülüşlə. Deyir, ona dedim ki, çıxma ya da, ged arxada tək otur. O getdi arxada oturdu, deyir, inanın, 1 dəqiqə keçdi, 2 dəqiqə keçdi. Mən elə deyir peşman oldum. Elə peşman oldum ki, mən uşağın qəlbinə dəydim, xətrinə dəydim. Mən ondan 2-3 dəqiqə keçəndən sonra mən deyir ona baxdım, dedim ki, mən səndən üzr istəyirəm. Ki, mən biraz aqressiyalı davrandım, biraz emosiyama qapıldım və sənə aqressiv şəkildə mən cavab verdim. Yəni, nəyə görə? Biz ondan sonra deyir, mən çıxış yolu ondan başqa mən heç nə də görmədim. Ondan sonra amma o uşaqların hansı biri səs etdimi? Yox. Tam sükut, gözəl tədris, sağlam dərs mühiti başladı və axıracan da elə getdi. Yəni, bəli, bəzən belə hallar olanda biz aqressiyamıza yenik düşəndə, biz daha bir alternativ variantı bir axtaranda belə hallarda yaşanır. Belə gənclərimiz də var ki, bəli, o müəllimin o sözündən tam fərqli bir prizmadan baxırlar və özlərinə bir dərs çıxardırlar. Amma o, məsələn, valideyni çağırdığında sabah uşaq fikirləşir ki, üzr istəyirəm, fikirləşir ki, sabah valideynim gələcək və sabah axşam evdə böyük bir həngamə var, böyük bir iclas var. Məhkəmə prosesi başlayacaq sanki sabah evdə. Uşaq o, belə deyək də, ithamlanacaq, təqsirləndirən şəxs kimi olacaq, belə deyək. Yəni, burada bilirsiniz necədir? Gəlin, biraz baxış bucağımızı da həm valideyn olaraq, həm müəllim olaraq, bu üç bucağın bu tərəfləri olaraq dəyişməliyik. Yəni, bugün burada biz uzun-uzadı qaydalar danışmadıq, təcrübələrimizdən danışdıq. Nə qanun oxuduq, nə kimsə günahlandırıq. Sadəcə, çünki təhsilin problemi qayda azlığı deyil, əzizlərim. Qaydalarımız çərçivəsindədir. Sadəcə münasibət çatışmazlığımız var. Biz bəzən elə bilirik ki,
Uşaq dəyişsə, hər şey düzələcək. Amma uşaq, inanın mənim tam səmimiyyətimə ki, dəyişmir. Uşaq sadəcə uyğunlaşır. Uşaq mühitə uyğunlaşır. Uşaq münasibətə, ünsiyyətə uyğunlaşır. O gördüyünü təkrarlayır. Hiss etdiyini də istənilən halda davranışa çevirir. Uşağın məktəbdə necə olduğu əslində elə evdə və cəmiyyətdə, mən evdə necəyəmsə, cəmiyyətdə və məktəbdə olduğumu belə deyək də hiss etdiyinin güzgüsünə çevrilir. Sevda xanım burada Əmrah bəy, işarəsi burada var. bir dənə fikirlər var. Onu mən səsləndirim. Hə, buyurun, Rəy buyurun. bölməsində yazıblar. Əzizə xanım yazıb ki, məncə valideyn məktəb uşaq üçbucağının ən vacib məsələ dərsin başa düşülməsidir. Bəzən uşaqlar əzbərləyir, amma mövzunun mahiyyətini tam anlaya bilmirlər. Bu Bəli. balans qorunsa, nəticə daha sağlam olar. Sual verməyi, Düzdür. açıq mühit yaradanda uşaq həm düşünməyi, həm də məsuliyyəti öyrənir. Bu əzbərdən daha uzun müddətli nəticə verir. Bəli, bəli. Çox düzgün vurğulayıblar. Düzgün fikirdir. Mən də təlimin başlanğıcında dedim ki, biz biraz tədris mühitində də, istənilən həm ailə mühitində də biz çox sıxma, boğmaya o salmaq deyirlər də lor dildə. Onu biz salmalı deyilik uşaqlarımız. Bəli, nə deyir o tam boş buraxmaq da olmaz. Nə çox sıxmaq da olmaz. Sadəcə biz bunu balanslaşdırmalıyıq. O balansı da hər evdə bilirsiniz necədir? Balans fərqli olur. Bu üçbucaq biz deyirik. Bu üçbucaq bir fiqur deyil ki, biz bunu çəkək. Bu hər gün yenidən qurulan bir münasibətdir. Hər münasibətdə də bu üçbucaq fərqli olur. Hər müəllim də eyni deyil, hər valideyn də, hər uşaq da eyni deyil. Və bu münasibətlərdə standart üçbucaq kimi, standart bir üçbucaq var. Bu üçbucaq hamıda, bütün münasibətlərdə eynidir deyilən bir şey də yoxdur. Biz burada artıq müəllim olaraq, pedaqoq kimi baxmalıyıq məsələyə, valideyn olaraq biz övladın valideyni kimi baxmalıyıq və o balansı biz qorumalıyıq. Sevda xanım, buyurun, əl işarəsi var. Ayşə xanım, verək söz, yoxsa ayrı nəsə deyirdiniz? Olar, amma müəllimlər xahiş olunur biraz qısa səsləndirək fikirlərimizi, çünki vaxtımız məhduddur. Bəli, axşamınız xeyir Əmrah müəllim. Çox sağ olun. Dəli qrup Salam, təşəkkür salam. edirəm. Axşamınız xeyir olsun. Mən fən müəllimiyəm. 5-10-cu siniflərdə dərs deyirəm. 5-ci, 6-cı siniflər tənəffüsdə məni qucaqlayır və yaxud da dərs müddətində çıxanda qucaqlayırlar. Bəzi müəllimlərin mənə fərqli baxdıqlarını görürəm. Bir də sinifdə uşaqlarla salamlaşanda salam uşaqlar, necəsiz deyirəm, həmişə yaxşı olasınız. Sonra danışanda baxıram ki, müəllimlər düşünürlər ki, bu müəllim şagird sərhəddini pozur, müəllim biraz özünü geri tutmalıdırmı? Mən 30 plus yaşım var, indi ilk ildir bu il işləyirəm. Bilmirəm, mən səhv mi edirəm? Onların fikirləri, baxışları mənə biraz fərqli yanaşır. Bu gələcəkdə mənə necə olur? Amma yenə də mən uşaqlarla olmaq, uşaqların mənə elə yanaşması mənə xoşdur. Mən də qarşılıq verirəm. Oxusalar da, oxumasalar da, yəni hər biri elə yanaşır. Bilmirəm, mən səhv mi edirəm, onu bilmək istəyirdim. Mən öz fikrimi söyləyəcəm Sevda xanım. Təşəkkür edirəm sualınıza görə. Mən öz fikrimi söyləyəcəm, bilmirəm digər həmkarlar necə qarşılayarlar. Mən düşünürəm ki, bəli, müəllimlə uşaq arasında biz, yəni oxuyan müddətdə belə idi ki, biz müəllimimizə, evdə anamıza necə görürdük, o ana modelini, valideyn modelini necə görürdük, məktəbdə o müəllimimizi mənim bir ibtidai sinif müəllimi var idi, Könül müəllimə, o 5-dən 11-ə qədər də Ofeliya müəllimi olmuşdu. Biz öz ikinci anamız kimi, mənəvi anamız kimi biz onu görürdük. İndiki biraz gənclikdə də dəyişikliklər var, amma mən tövsiyə etməzdim ki, siz bunu məsələn 8-ci sinifdən yuxarı olan şagirdlərlə belə bir tam qucaqlaşma dediniz və yaxud da ki, bəli, sevgi olar məsələn, amma bu sadəcə istəyirəm. 5-ci, 6-cı siniflərdir. Yuxarı o siniflərlə də uşaqlarla yəni problem deyil. Bəli. Yəni mən sadəcə bilirsiniz nəyə görə deyirəm? O yaş dövrü var da, o müəyyən yaş dövrü var. Mən burada tam açıqlıqla da danışmıram. Yəni çünki bu mövzuda biz danışmırıq. Bu mövzuda da inşallah təlim olarsa orada da daha rahat, ətraflı şəkildə biz danışarıq. Yəni o şagirdlərlə biraz da olsa mən sərhəd olmalıdır deyə düşünürəm. Bilmirəm, digər həmkarlarda necə olar və yaxud da mənim fikrimə əks fikir varsa, təbii ki, yəni razı ola bilərəm. İndi yenə deyirəm, mən bayaq da dedim, bu üçbucaq standart bir fiqur deyil ki, bütün hər yerdə eyni çəkilsin. Hər münasibətdə, hər şagirddə, hər valideyndə, hər müəllimdə dəyişir. Necə? Çox sağ olun. Siz sağ olun, Sevda xanım, siz sağ olun. Kimsə nəsə deyirdi, bilmədim. Lətifə xanım qaldı bir dənə deyəsənsə, eləmi? Axşamınız xeyir Əmrah bəy. Axşamınız xeyir olsun.
Çox aktual bir mövzuya toxunmusunuz. Məmnun oldum bu mövzu ətrafında müzakirə apardığımız üçün. Mən bu sahədə, yəni təhsil sektorunda baxıram ki, iştirak edənlərin böyük əksəriyyəti təhsil sektorunda işləyən insanlardır, müəllimlərdir əksəriyyəti. Və mən bu sahədə uzun müddətli təcrübəm var. Həm müəllim olaraq, sonra məktəb rəhbəri olaraq, hal-hazırda isə ali məktəbdə pedaqoqlar yetişdiririk bu sahədə və mənim üçün həqiqətən uzun müddət praktik olaraq bunun aktuallığını gördüyüm və problemlərini yaşadığım bir istiqamətdir, mövzudur bu. Və bu istiqamətdə apardığım araşdırmalar da var və düşünürəm ki, bugünün valideyni başqa düşüncədədir. O düşünür ki, əsas odur ki, yəni o uşaqlıqda hansı problemi yaşayıbsa, bugün o uşağını o problemin yaşanmamasını təmin etməyə çalışır. Yəni əlindən gələni edir ki, maddi baxımdan heç bir problemi olmasın uşağının. Amma çox təəssüf ki, tək maddi təminat ilə hər şey bitmir də. Və bugün əsas problemlərin qaynağı hardan başlayır? Həm məktəb, müəllim ittiham edici mövqedədir, həm valideyn ittiham edici mövqedədir. Yəni hamını ittiham edir. Bəli, bəli. Məsələn, Ən böyük problemimiz də budur. Bəli, məsələn, valideyn iclası təşkil olunur və valideyn iclasında müəllim başlayır ki, filan uşaq yaxşıdır, filan uşaq dəcəldir, filan uşaq yaxşı oxumur. Yəni bu pedaqoji etik baxımdan düzgün olmayan bir məsələdir. Yəni valideyn iclası bu cür təşkil olunmamalıdır. Bu format dəyişməlidir. Ona görə də gələn valideyn iclasında artıq baxırsan ki, həmin o zəif şagirdlərin valideynləri iştirak etmir. Çünki əgər valideyn artıq eşitmək istəmir onu və bu da müəllim-valideyn arasındakı münasibətləri pozur və aqressiya formalaşdırır. Bunun üçün daha yaxşıdır ki, fərdi görüşlər təşkil olunsun. Və digər əsas məsələ, yəni araşdırma apardığım məsələ nədir? Biz ittiham edirik valideynləri, amma nəzərə almırıq ki, onlar yəni qanunvericilikdə 18 yaşı tamam oldu, artıq ailə qurma hüququ qazanır və ailə qurur, müəyyən müddətdən sonra isə valideyn olur. Amma valideyn olaraq övladını necə tərbiyə etməlidir, necə tərbiyə etmək daha uyğundur, düzgündür, bu istiqamətdə heç bir maarifləndirici iş aparılmır. Çünki ailə institutları dağılıblardı. Çox təəssüf ki. Yəni, onlar da bugün çox belə informasiya bolluğu olan bir mühitdə nəyin düz, nəyin səhv olduğunu çox çətin. Nə öz valideynləri kimi tərbiyə təşkil edə bilirlər. Çünki onu düzgün hesab etmirlər, oradan travmaları var. Nə də müasir cəmiyyətin tələblərinə uyğun onu təşkil edə bilmirlər. Çünki bu istiqamətdə heç bir maarifləndirici heç nə görmürlər. Və düşünürəm ki, bu ağırlıq düşür müəllimlərin üzərinə. Müəllimlər valideynlərlə maarifləndirici iş aparmalıdır. Biz nəzərə almalıyıq ki, ən azından biz bu istiqamətdə mütəxəssisik. Onlara istiqamət verməyə borcluyuz ki, övladınla necə işləməlisən. Amma tərsini görürük də, biz ancaq şikayət edirik. Sənin övladın düzgün deyil, sən tərbiyəni düzgün verməmsən. Yəni, o düzgün verməyibsə, bu günahkar deyil. Çünki bilmir necə verməlidir tərbiyəni, uşağı necə tərbiyə etməlidir. Ona görə də fikirləşirəm ki, bu istiqamətdə addımlar atmaq lazımdır. Bilmirəm, indi məktəblərin balansındamı, məktəbə qədər təhsil müəssisələrinin balansındamı, maarifləndirici iclaslar təşkil etmək lazımdır məktəblərdə. Yəni, valideyn iclaslarının ən azından formatını dəyişmək lazımdır. Və aktual mövzularla bağlı valideynlər maarifləndirilməlidir. Məsələn, tutaq ki, uşaqların telefondan istifadəsi, uşaqlarla münasibətləri necə təşkil etmək, bu istiqamətdə mövzuları müəyyənləşdirmək lazımdır. Və ən azı ayda bir dəfə, ayda 2 dəfə bu istiqamətdə valideynlərlə iş aparmaq lazımdır. İkinci bir əsas məsələ də odur ki, ümumiyyətlə valideynlər övladları ilə vaxt keçirə bilmirlər.
Vaxt keçirmirlər. Mən tələbələrlə də bunu çox müzakirə edirəm. Baxın, bu gün biz valideyn-övlad münasibətlərinə baxsaq, ancaq nədir? Dərsini oxu, oxudu mu dərsini, tapşırıqlarını elə, buna nəzarət ancaq bu istiqamətdədir iş. İşdən sonra axşam görüşdə valideyn-övlad münasibətləri ancaq bu istiqamətdə qurulur. Və bu da uşağın da bir çox əzilir deyə valideynə qarşı aqressiya yaradır. Və hamı alim olacaq deyə bir şey yoxdur. Hamı oxumalıdır deyə bir şey. Bizim məktəbin məqsədi nədir? Həyata insan hazırlamaq. O fəhlə də ola bilər, o qaynaqçı da ola bilər, o maşın ustası da ola bilər, o alim də ola bilər, o astronom da ola bilər. Yəni hamının alim olacağı bir cəmiyyət yoxdur. Və əsas odur ki, biz həyatda uğur qazana biləcək insanlar hazırlayaq. Özünün fikri ola biləcək insanlar hazırlayaq. Bax, tələbələr gəlir, universitetə girir tələbə yüksək balla, amma tələbəyə söz verirsən, fikirlərini ifadə edə bilmir. Çünki Arttıra bilmirlər, bəli. Bəli, çünki onlar dinlənmir. Onlar dinlənmir. Onlar dinlənməlidir. Nə ailədə dinlənirlər, nə məktəbdə. Ancaq hamı köklənir ki, ali məktəbə girməlisən, bunları öyrənməlisən, bunları əzbərləməlisən və ona görə də bütün münasibətlər pozulur. Ümid edirəm ki, bu istiqamətdə hər hansı maarifləndirici işlər aparsaq, işimiz xeyli rahatlaşar və arzuladığımız nəsə olar. İnşallah, təşəkkür edirəm. Çox həssas bir məsələlərə Lətifə xanım toxundu, həm illərin təcrübəsinə əsaslanaraq. Bəli, mən erkən evlilik deyəndə, bu əvvəl biz erkən nikah deyirdik, artıq qanunvericiliklə bilirəm, yəqin ki, məlumatınız var, yoxsa məlumatınız olsun ki, erkən nikah sözü çıxarıldı. Çünki nikah sözü bizdə o gün mən bir iclasda işlədim, deyirlər ki, nikah sözü onsuz da nə deməkdir? Qanuni deməkdir. Bunun nə erkəni, nə geci. Ona görə də bu qanunvericiliklə tənzimləndi və çıxarıldı. Erkən evlilikdir. Mən erkən evliliyə inanın ki, siz 18 yaşdır, bəli, qanunvericiliklə mən 20 yaşa da tez baxıram. Çünki bir gənc deyək də onlara artıq. Ailə dəyəri nədir başa düşmürsə, ailə nə deməkdir hələ bunu başa düşmürsə, o ailə sahibi necə olacaq, onun böyütdüyü övlad necə olacaq və övladı necə tərbiyə verəcək, necə cəmiyyətə yararlı bir vətəndaş kimi formalaşdıracaq. Yəni burada bizim ən böyük problemimiz buradadır ki, rayon yerlərində mən bunun təlimlərində, rayon yerlərində mən olanda, keçən il mən bunun şahidi oldum ki, valideynlər çalışırlar, 10-cu sinif, 9-cu sinifi bitirsin, tez qızı ərə verək getsin. Sanki hər şeyə biz tələsirik. Hər yerə tələsirik, işə tələsirik, evlənməyə tələsirik, uşaq dünyaya gətirməyə tələsirik. Valideynlər var, deyir ki, uşağa baxmağa vaxtım yoxdur, məşğul ola bilmirəm. Mən indi sual verəndə də yenə də biraz o tənqid atəşinə məruz qalıram. Sən bu uşağa baxa bilməyəcəksənsə, sən bu uşağı cəmiyyət üçün yararlı vətəndaş kimi böyüdə bilməyəcəksənsə, bu uşağı sən niyə dünyaya gətirirsən ki? Bu uşaq başı dəyməlidirmi daşa, daşdan daşa, gah orada çölçülükdənmi böyüməlidir bu uşaq, belə formalaşmalıdırmı? Yoxsa müəllimin üstünə mi atmalıyıq ki, uşağı mən dünyaya gətirdim, ala sən bax, sən tərbiyələndirim 11 il. Baxın, burada bizim əsas problemlərimiz buradadır. Unutmayaq ki, uşaq üçün məktəb sadəcə dərs keçirilən yer deyil. Məktəb onun ilk sosial cəmiyyətidir, bəli. Orada qəbul olmağı da öyrənir, orada tənqidə də dözməyi öyrənir, orada uğursuzluqları da öyrənir, üzləşir. Əgər uşaq bu mühitdə özünü təhlükəsiz hiss etmirsə, onun beynində bir məqsəd qalacaq. Qorunmağa çalışan uşaq heç vaxt öyrənməyəcək. Amma sadəcə o nəyə qalacaq? O qorunmaq da deyəndə biraz yəni müəyyən təzyiqlərdən, valideyn təzyiqindən, məktəb, müəllim təzyiqindən qorunmağa çalışan uşaq öyrənməyəcək. O sadəcə bilirsiz nəyə qalacaq? O çabalamaqdır. Elə bir quyuya məni atarsınız, mən çabalamaq istəyirəm ki, o quyudan çıxım. Yəni sağ qalmağa çalışacaq. Bugün biz çox vaxt nəticə istəyirik, qiymət istəyirik, sertifikat istəyirik, diplom istəyirik, göstərici istəyirik, bəli, istəyirik. Amma nəticə hər biri ünsiyyətdən, münasibətdən doğur. Münasibət qurulmadan alınan nəticə ya təsadüf olur, ya da müvəqqəti. Uşağı qorxudaraq, yəni alınan uğur, yəni ki, bilirsiniz necədir, o təzyiqlə o uşağın aldığı, qazandığı uğur davamlı şəkildə olmayacaq, o müvəqqəti şəkildə olacaq.
Uşağı sıxaraq biz nəticə əldə etməyə çalışırsa, bu gec-tez dağılıb gedəcək. Ona görə də hər kəsdən bir ricam, bir xahişim budur ki, dəyişməyə çalışaq, bir şeyləri dəyişməyə çalışaq. Mühitimizi dəyişməyə çalışaq, valideynləri çalışaq, bu belə münasibətlər olan valideynləri dəyişməyə çalışaq. Böyük dəyişikliklərə yəni ehtiyac yoxdur, amma hər şey bu kiçik dəyişikliklərdən başlayır. Bəlkə də bu gündən sonra biz o dəyişkinlikləri görəndən sonra uşaq evə gələndə ilk sualımız qiyməti olmayacaq. Bəlkə də müəllim valideyni çağıranda uşaq qorxmayacaq. Bəlkə də məktəb valideyni problem yeri kimi görməyəcək, tərəfdaş kimi görəcək, partnyor kimi görəcək, az öncə söylədiyim kimi. Bunlar xırda görünür, amma böyük dəyişikliklərə gətirib çıxarda biləcək. Sonda isə bu fikirlərlə tamamlamaq istəyirəm ki, uşağın gələcəyi təkcə dərsliklərdən, fənlərdən yazılmır. O gələcək bizim bu gün o uşağa necə baxmağımızla yazılır. Valideyn də, müəllim də, məktəb də eyni istiqamətdə baxanda uşaq yolunu tapır. Əks halda uşaq yolu tapmır, istiqaməti gah ora dəyişəcək, gah bura dəyişəcək. Biz də qoymalıyıq ki, gəlin uşağın istiqamətini itirməsin. O uşaqlar istiqamətlərini itirməsin. Onların yollarını tapmasına kömək edək. Valideynlər o bizim söylədiyimiz az öncə həssas məsələlərə toxunduğumuz mövzularda olan o valideynləri dəyişməyə çalışaq. Onlarla tərəfdaş olmağa çalışaq. Onlar bəlkə də həqiqətən bayaq bir həmkarımız çox düzgün şəkildə ifadə elədi. Bəlkə də həqiqətən onlar valideynlik hissini bilmirlər. Bəlkə də onlar necə tərbiyə verməyi bilmirlər. Gəlin biz onlara onu aşılayaq. Bəli, mən demirəm, yenə də mən fikirlərimin üstündə qalacağam. Təlimin öncə dediyim kimi, webinarın öncəsində ki, məktəb tərbiyə müəssisəsi deyil ki, valideyn evdə uşağına tərbiyə verə bilmirsə, gəlsin məktəbdən tələb etsin. Amma valideynin köməyə ehtiyacı varsa, tələb üçün yox, yəni sizdən heç nəyə tələb eləmir, amma kömək istəyirsə, siz həm müəllim olaraq, həm bir ailə başçısı olaraq çalışın ki, o valideynlərə dəstək olun. O valideynlərə sizin göstərdiyiniz dəstək, bəli, bizim sabahkı gəncliyimizin sağlam olmasına gətirib çıxardacaq. Sabah bildiyiniz kimi məktəblər başlayır, hər yerdə, bütün müəssisələrdə, dövlət qurumlarında, idarələrdə, özəl sektorda iş başlayır. Hər birinizə uğurlar arzu edirəm. Yeni ilin ilk iş həftəsində sizə bol-bol səbr arzu edirəm ki, səbriniz olsun, canınız sağlam olsun. 2026-cı il əsas sizə can sağlığı versin. İnsanın canı sağlam olandan sonra o problemlər müvəqqətidir. Problem olmasa zaten bizim həyatımız da mənalı olmaz, mənasız keçər. Problemlərə biz öyrəşmişik. Hər şey gəldi, keçərdi. Əsas canımız sağlam olsun. Ailələrimizdən bir yerdə neçə gözəl illərə, neçə gözəl bayramlara çıxar inşallah. Hər birinizə təşəkkür edirəm, dəyərli həmkarlar, dəyərli müəllimlərimiz. Sizlərin əziyyəti danılmazdır. Sizlərə can sağlığı, səbr arzu edirəm. İşlərinizdə də uğurlar. Həm bir zamanda şagirdlərinizin gözəl və faydalı nəticələrini görməyi arzu edirəm. Aytaç xanım, buyurun. Həsən bəy, iştirakçılarımız adından və öz adımızdan sizə təşəkkürümüzü bildiririk. Çox faydalı və maarifləndirici bir webinar oldu. Maarifləndirici fikirləriniz üçün və məsləhətləriniz üçün, dəyərli fikirləriniz üçün sizə minnətdarıq. Çox sağ olun. Əlbəttə haqlısınız. Müəllim cəmiyyətdə müəllimin rolu böyükdür. Biz də müəllimlərimizə səbr arzu edirik, onlara can sağlığı arzu edirik və sizə də həmçinin işlərinizdə uğurlar arzulayıram. Növbəti əməkdaşlığımızda inşallah görüşmək ümidi ilə təşəkkür edirəm bir daha. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm, minnətdaram. Oldu, gecəniz xeyrə qalsın. Xeyrə qarşı, sağ olun.